Çox böyük bir faciəvi Azərbaycan xalqının ikiyə parçalanması və Azərbaycan torpaqlarının, mədəniyyətimizin, xalqımızın, tariximizin, adət-ənənələrimizin iki yerə parçalanması dərsidir. Bugünkü dərs, yəni, belə deyim də, mənim üçün aslında ağır-acılı bir dərsdir. Deməli, bilirsiniz ki, Əfşalar imperiyası dağıldı. Onun yerində Azərbaycanda xanlıqlar nə quruldu? Kiçik-kiçik xanlıqlar. Kiçik-kiçik xanlıqlar quruldu, amma sonra adam biraz çətinlik çəkir. İstəmirəm ki, sizin ürəyinizdə bir xal qalsın. İstəmirəm sizə bu belə bunu elə bir tərzdə başa salmaq istəyirəm ki, siz bunu belə bundan dərs çıxardasınız. Dərs çıxardın ki, görün necə bir vəziyyət idi. Deməli, xanlıqlar arasında xanlıqlara, hamısı Azərbaycanlı idi. Bu xanlıqları quranların hamısı Azərbaycanlı. Amma xanlıqlar arasında tez-tez münaqişələr və müharibələr baş verdi. Xanlıqlar, xanlar bir-birlərinlə müharibə aparırdı, bir-birlərinlə münaqişə aparırdı. Bu da nəyə gətirib çıxarırdı? Təbii olaraq ki, bunlar ən gözəl şəkildə xarici düşmənlər istifadə eləməyə çalışırdı. Xarici düşmənlər ölkəmizi bundan istifadə edən, yəni xanlıqlar arasındakı müharibədən, münaqişədən istifadə edən xarici düşmənlər ölkəmizi işğal eləmək istəyir. Düzdür, bəzi uzaq görən xanlar Azərbaycan torpaqlarını vahid birləşdirmək uğrunda mübarizə aparırdılar. Bu, məsələ, Şəki xanlığı idi, Hacı Çələbi xan, sonra Urmiya xanlığı idi, Fətəli xan. Əfşar idi, Urmiya xanı Fətəli xan Əfşar idi, Qarabağ xanı Pənahəli xan idi, Quba xanı Fətəli xan idi yenə. Bu xanlar Azərbaycan torpaqlarını birləşdirmə uğrunda siyasət aparırdı, amma onların da siyasəti bir nəticə vermədi. Azərbaycan torpaqlarını birləşdirə bilmədilər. Hətta mən belə deyim də, keçən dərs demişdim sizə, Gəncə xanı, Cavad xan, mən heç bir şəkildə, heç bir vəzifə istəmirəm. Xanlıqda da deyəm yox. Kim istəyir xan da olsun, hökmdar da olsun, tək Azərbaycan torpaqları birləşsin. Ona belə qulaq asmadılar. Xanlar o dedi, mən xan olmalıyam, bu dedi, mən hökmdar olmalıyam. Onun da birləşdirmə siyasəti yarım çıx qaldı. Bunun nəticəsi idi ki, xanlıqlar arasında düşmənçilik və qonşu dövlətlərin müdaxiləsi vahid dövlətin qurulmasına çox böyük maneə törədirdi. Bundan da ən yüksək dərəcədə kim istifadə edə bilər? Təbii ki, Rusiya, Çar Rusiyası. Çar Rusiyası Azərbaycan torpaqlarını işğal eləmə planını həyata keçirməyə başladı. Bu plan onsuz da 18-ci əsrdə qoyulmuşdu. Bu 19-cu əsrdə hələ yox. Çar Rusiyası Azərbaycan 19-cu əsrdə işğal eləyəcək. Amma bunun əsası hələ 18-ci əsrdə qoyulmuşdu. Birinci Pyotr 1822-ci ildə, 22-ci ildə öz vəsiyyətnaməsində Azərbaycan torpaqlarının işğal olunmasını yazır. Hələ 1722-ci ildəndir əmalisi. Amma ki, bu zaman xalqımızın böyük sərkərdəsi, böyük oğlu Nadirxan Əfşarın başçılıq elədiyi Səfəvi ordusu ölkədən işğalçıları qovdu, işğalçıların planı baş tutmadı. Vahid dövlətin bütövlüyü qoruldu. Çünki niyə görə qorundu? Ona görə ki, bu zaman xalqın birliyi var idi, vahid dövlətimiz var idi, vahid dövlət mövcud idi. Necə ki, var, indiki kimi İlham Əliyev necə qələbə qazandı? O gördü ki, xalq onun arxasındadır. Xalqın birliyi, bərabərliyi var. Ona görə da məhzcə getdi qabağa. Heç nədən qorxmadı. Amma dövrdə eyni Nadir xanın dövründə olduğu kimi. Amma Nadir şah vəfat eləyəndən sonra bu birlik bərabərliyi pozuldu. Deməli, 19-cu əsrin əvvəllərində Azərbaycanda vahid dövlət mövcud deyildi. Çar Rusiyası üçündə elə çox əlverişli şərait meydana gəlmişdi və Çar Rusiyası Azərbaycanı işğal eləmək üçün fürsət əldə etmişdi. Həm də bu dövrdə artıq Çar Rusiyası böyük bir imperiyaya çevrilmişdi, ordusu da çox güclü idi. Böyük bir imperiyanın güclü ordusu qarşısında xanlıqlar tək başına neyini yə bilər? Bax, birləşməmisənsə, tək başına neyini yə bilərsən, heç bir şey eləyə bilməzsən. Ona görə də xanlıqların hamısı bir-biri ardınca işğal olunmağa başladı. Bir-biri əvvəlcə
Gəncə xanlığı işğal olundu, onun dalınca Qarabağ xanlığı özü təslim oldu, arxasınca Şəki xanlığı işğal olundu, arxasınca Şəkidən sonra Şamaxı xanlığı, sonra Bakı xanlığı və digər xanlıqlar yavaş yavaş işğal olundu. Bu işğalçılığı, Rusiyanın bu işğalçılıq siyasətinin qarşısını almaq üçün deməli Azərbaycanın cənubunda Qacarlar dövləti meydana gəlmişdi. Ağa Məhəmməd Şah Qacar Qacarlar dövlətini qurmuşdu. Və Qacarlar dövləti Rusiya imperiyasına qarşı 1804-cü ildə, bir dənə bunu yadınızda saxlayarız. 1804-cü ildə Qacarlar dövləti Rusiyaya qarşı müharibə elan elədi. Və müharibə elan elədi, amma ki, təbii olaraq ki, hərbi qüvvəsi, say üstünlüyü, silah üstünlüyü Rusiyanın tərəfində olduğuna görə Rusiya 1-ci Qacar-Rusiya müharibəsində qalib gəldi. Və 1804-cü ildən 1813-cü ilə qədər bu müharibə davam elədi. 1813-cü ildə Çar Rusiyası qalib gəldiyinə görə Qarabağın Gülüstan kəndi var. Qarabağda kənd hələ də var. Gülüstan kəndi. Düzdür, ermənilər dağıdıb indi. 1813-cü ildə Qarabağın Gülüstan kəndində Qacarlarla, Qacarlar dövlətindən Rusiya dövləti, Qacar dövləti dediyim İrandaydı. O İranı əvvəllər Qacarlar dövləti adlandırırdılar 19-cu əsrdə. İran yox, Qacarlar dövləti. İran adlandırmağa başlayıblar 1925-ci ildə İran. Və bunu yadınızda saxlayarız. Deməli, Qacarlar dövlətinin Rusiya imperiyası arasında sülh müqaviləsi bağlanır. Deməli, bu sülh müqaviləsinə əsasən Gəncə xanlığı, Qarabağ xanlığı, Şəki xanlığı, Şamaxı xanlığı, Bakı xanlığı, Quba xanlığı, Dərbət xanlığı və Lənkəran xanlığı Rusiya tərəfindən işğal olunur. Rusiya tərəfindən işğal olunur və Azərbaycan torpaqlarının parçalanmasının başlanğıcı olur. Rusiya Azərbaycan torpaqlarının iki yerə parçalanmasının, iki yerə belə deyim, bölünməsinin başlanğıcı qoyulur. Xalqlarımız və torpaqlarımız bölünür. Bu tariximizin ən faciəli bir tarixidir. Niyə görə faciəlidir? Çünki bundan sonra Azərbaycan tarixində faciələr və soyqırımlar dövrü başlayacaq. Ermənilərin soyqırımı, rusların soyqırımı, başımıza gətirilən bəlalar bax bu dövrdən başlayacaq. Deməli, tarixdə, əslində tarixdə bir çox, mən demirəm, amma ədalətsiz müqavilələr olmuyor. Tarixdə bir çox ədalətsiz müqavilələr, bir çox. Amma bu Gülüstan müqaviləsi xüsusilə ədalətsiz müqavilədir. Niyə görə? Çünki həm xalqımız, həm torpaqlarımız iki yerə bölünmüşdür. Xalqımızın və torpaqlarımızın iki yerə bölünməsi ilə tariximiz də bölündü, sevincimiz də bölündü, kədərimiz də bölündü, taleyimiz də bölündü, mədəniyyətimiz də bölündü. Azərbaycan keçdi Rusiyanın tərkibində tamamilə başqa bir mədəniyyətə, Cənubi Azərbaycan isə keçdi Qacarlar dövlətində tamamilə başqa bir mədəniyyətə, ayrı-ayrı mədəniyyətə qədəm qoydular, ayrı-ayrı dünya görüşlərinə qədəm qoydular. Gülüstan müqaviləsindən sonra Rusiya, bir şey var amma, bu Gülüstan müqaviləsindən İravan və Naxçıvan xanlıqları Qacarlar dövlətində qalmışdı. İravanla Naxçıvan xanlığı Qacarlar dövlətində qaldı. Gülüstan müqaviləsindən sonra Rusiya imperiyası daha çox torpaqlar işğal eləmək fikrində idi Azərbaycandan. Yəni, Cənubi Azərbaycandan daha çox torpaq işğal eləmək istəyirdi. Yəni, əslində o niyyəti, Rusiyanın niyyəti, Naxçıvandan İravan xanlığını da almaq istəyir. Naxçıvan və İravan xanlığını da almaq istəyib və bundan sonra Naxçıvanla İravan xanlığını alandan sonra qədim Azərbaycan torpaqlarının hamısını Naxçıvanla İravan aldıqdan sonra qədim Azərbaycan torpaqlarının hamısını, yəni Cənubi Azərbaycan da daxil olmaqla, yəni Təbriz, Ərdəbil, Urmiya, bunlar da daxil olmaqla bütün Azərbaycan, Cənubi Azərbaycan torpaqlarını da işğal eləmək istəyib. Qacarlar dövləti də bu dövrdə istəyirdi ki, işğal olunmuş əraziləri azad eləsin. Yəni, indi yaşadığımız Azərbaycanı, Şimali Azərbaycanı Çar Rusiyasının işğalından azad eləmək fikrində idi. Ona görə də həm də bir şey var idi, Azərbaycan xalqı yad ellərin işğalçılıq siyasətindən barışmaq istəmirdilər.
Azərbaycan xalqı bu işğalla qətiyyən barışmaq istəmir. Bu da nəyə gətirib çıxartdı? Bütün bu səbəblər gətirib ona çıxartdı ki, 1826-cı ildə Qacarlarla Rusiya arasında 2-ci Qacar-Rusiya müharibəsi başlayır. Bu da 1826-dan 28-ə qədər davam edir. Əslində, ilk hərbi əməliyyatlar zamanı Azərbaycan xalqının da köməklə Qacarlar dövləti qələbələr qazanır. Müharibənin ilk mərhələsi Qacarlar üçün uğurlu olur. Amma hətta Gəncədir, ondan sonra bəzi Azərbaycan ərazilərdə bunlar azad edilir. Gəncə xanlığı da bunlar azad edilir. Amma bir şey var idi orada. Həm hərbi cəhətdən rusların üstün olması, həm müasir silahlarının olması, həm əsgərlərin çay çoxunluğu olması müharibənin gedişində həm də xəyanət də var idi orada. Təbii ki, Qacarlar dövlətində xəyanətkarlar da çox idi. Bunların hamısı gətirdi, müharibədən çıxartdı və müharibədə dönüş meydana gətirdi. Hamısı gəldi, Rusiya tərəfinə həll olundu. Və Rus qoşunları 1827-ci ildə Naxçıvanla İravan xanlığında işğal elədilər. Və bunun nəticəsində məcbur olub Qacarlar dövləti geri çəkildi. Qacarlar dövlətinin geri çəkilməsindən istifadə edən Rus ordusu Araz çayını keçərək Təbrizi, onun dalınca Urmiyanı, sonra da Ərdəbil şəhərini işğal elədilər. Bir Rus generalı, deməli Ərdəbildə Şeyx Şəfi məqbərəsinə gəlir. Və Şeyx Şəfi məqbərəsi o qədər zəngin idi ki, orada elmin hər cür kitabları var, hər cür elmə aid kitablar var idi. Qacarların bu həmən Şeyx Səfi məqbərəsində, Ərdəbildədir. Şeyx Səfi məqbərəsi Ərdəbildədir, yadınızda saxlayın. Deməli, buradakı o kitabları Çar generalı istəyirdi ki, aparsın Rusiyaya. Rusiya aparmaq istəyirdi. Yəni, bu məqbərəni sanki talamaq istəyirdilər də. Çünki kitabxana o qədər nadir kitablarla, əl yazmalarla zəngin idi ki, yəni Rusiya, mən hətta deyərəm ki, sizə Rusiya elminin əsası Rusiyadakı elmin inkişafı məhz o Şeyx Səfi məqbərəsindən apardıqları kitabla başlayır. Deməli, belə deyim də uşaqlar, əvvəlcə general başa düşür ki, o kitabları apara bilməyəcək. Başa düşür ki, xalq bunu verə bilməyəcək. Ona görə əvvəlcə güya ki, öz hörmətini, izzətini göstərmək üçün həmən bu məqbəriyə, cəmaatı allatmaq üçün həmən bu məqbəriyə böyük və gözəl bir dənə xalı bağışlayırlar. Bu xalını da tez salırlar məqbəriyə. Məqbəriyə salırlar bu xalını. Ondan sonra din adamlarını, axsaqqalları çağırır Rus generalı və ona deyir ki, bəs bizdə yaşayan müsəlmanlara şərq mədəniyyətini, şərq elmini öyrətmək üçün sizin kitablara ehtiyacımız var. Siz o kitabları bizə verin, biz onun sürətini çıxardıb hamısını geri qaytaracaq. Söz verirlər, deyirlər ki, biz onun sürətini çıxardıb geri qaytaracaq ki, müsəlman əhalinin təhsilinə yararlı olsun. Sonra da təbii ki, cəmaat deyə bilir ki, ruslar düz danışır, nə bilsin ki, yalan danışacaqlar. Və icazə verirlər ki, kitablar göndərilsin Rusiyaya. Əvvəlcə kitablar göndərilir Tiflisə. Tiflisə gələndən sonra oradan Rusiyanın paytaxtı Peterburqa gəlir. Rusiyanın indiki paytaxtı Moskvadır. Amma o dövrdə Rusiyanın paytaxtı Peterburq şəhəridir. Göndərirlər Peterburqa. Kitabı verənlər çox sonra uzun müddət bu kitabı verənlər də, ondan sonra onu eşidib bilənlər ki, bu kitab çox uzun müddət hələ başa düşmürlər ki, bu bir qarətdir. Nə bilsinlər ki, ruslar yalan danışırlar. Bunun qarət olduğunu uzun müddət başa düşmürlər. Ondan sonra başa düşürlər ki, hiləyə əl atıb ruslar. Rusların hiləgər olduğunu başa düşürlər. Bu da artıq gec olur. Yəni, hilə və qarət olduğunu çox gec başa düşürlər. Və 1828-ci ildə Qacarlar dövlətinlə Rusiya arasında İranın Türkmənçay müqaviləsi imzalanır. Türkmənçay müqaviləsinə əsasən
Təbriz, Ərdəbil, Urmiya, Qacarlar dövlətinə qaytarılır. Qaytarılır ha. Bax, bu üç ərazi qaytarılır. Amma Qacarlar İrəvan və Naxçıvanı Rusiyaya verirlər. Beləcə İrəvan xanlığından, Naxçıvan xanlığında düşür Rusiyanın əsarəti altına. Ölkəmizin, xalqımızın parçalanması Türkmənçay müqaviləsindən sonlanır və Türkmənçay müqaviləsindən rəsmiləşir. Azərbaycanın belə deyim, Araz çayından şimaldakı bütün torpaqlar Rusiya tərəfindən işğal olunur və vətənimiz, Azərbaycanımız öz müstəqilliyini itirir. Bir şey deyim sizə, bu müstəqilliyin itirməsi qalsın bir tərəfi. Türkmənçay müqaviləsi ancaq vətənimizin, xalqımızın bölünməsindən qalmır ha. Sonrakı faciələrin də başlanğıcı olur. Yəni sonra nə faciə verir? Deməli, nə faciə baş verir? Ən böyük faciəni deyəcəm sizə. Deməli, Rusiya hökuməti, Çar Rusiyası özünə dayaq qurmaq üçün bütün yani İran'da, Osmanlı dövlətində, yani Türkiyə ərazisində yaşayan ermənilərin hamısını köçürdür Azərbaycana. 40 min erməni İran'dan, 84 min erməni də Türkiyədən, Türkiyə torpaqlarından Azərbaycana köçürülür. Və 1828-ci ildə Türkmənçay müqaviləsindən imzalanmasından bir ay sonra Novruz bayramı ərəfəsində, Novruz bayramı ərəfəsində Çar belə bir fərman verir ki, Naxçıvan və İrəvan torpaqlarında Erməni vilayəti qurulsun. Erməni vilayəti, hökmən və hökmən, Naxçıvan və İrəvan torpaqlarında Erməni vilayəti qurulsun ki, Azərbaycanın Türkiyə ilə birbaşa əlaqəsi kəsilsin. Mütləq. Və xalqımıza xəyanət eləyən ermənilər belə deyim də öz mükafatlarını aldılar. Amma bir şey var. Naxçıvan xalqı qəti müqavimət göstərdiyinə görə, üsyan elədiyinə görə Naxçıvanın torpaqlarında erməni vilayəti qurmaq mümkün olmadı. Ona görə ancaq İrəvanda müvəqqəti olaraq erməni vilayəti quruldu. Və bunun nəticəsində də qədim Azərbaycan torpağı olan İrəvan xanlığının ərazisində erməni dövlətinin əsası qoyuldu. Erməni dövlətinin beləcə əsası qoyuldu. Və 19-cu əsrin belə deyim də 19-cu əsrin əvvəllərində, yəni 1828-ci ildə vətənimizin parçalanmasının əsas səbəbi nə idi? Vahid dövlətin olmaması, xalq birliyinin olmaması. Xalqımız öz qüvvəsini birləşdirə bilmədi. Xalq birliyi olsaydı, torpaq bütövlüyü olsaydı, Ruslar heç Azərbaycan işğal eləyə bilməzdi. Bax görürsünüz, niyə görə biz bu Qarabağ müharibəsində qalırız? Çünki xalq birliyi var idi. Ölkə rəhbərliyinin arxasında hamı durmuşdu. Ona görə də prezident də qorxmadan getdi torpaqları azad elədi. Amma indi də parçalanma olsaydı aramızda, eləyə bilməyəcəkdik. Hərə bir tərəfə dartacaqdı. O bir rus nağılı var idi. Rak xərçəng suya dartır. Nə bilim, quş göyə dartır. Bax, ona bənzəyəcəkdi. Hərə bir tərəfə çəksəydi, heç bir yerə tərpənə bilməyəcəkdi. Daha da pis olacaqdı. Yaxşı uşaqlar, dərsi başa düşməyən uşaqlardan kim var? Anonsu da mən bunu bilirsiniz də, bunun video yazısını yazıram ki, sonra hər hansı bir yeri başa düşmədiyiniz zaman oradan yenə baxa bilərsiniz. Video yazıdan yenə baxa bilərsiniz. Amma kim başa düşmədisə, haranı başa düşmədisə, mən yenidən izah eləyə bilərəm. Amma dərs qurtardıqsa, mən keçmiş dərslərdən sual cavab eləyəcəm sizin. Görüm yadınızda nə qalıb. Yaxşı. Deməli, dərsi başa düşdüyünüzə görə, onda mən sizə sual cavab eləyəm. Eyvaz, eşidirsən məni? Eyvaz. Eyvaz, Eyvaz. Eyvaz eşitmir məni. Sonra Əli. Hansı Əlidir bu? Əli yox. O birisi Əli. Əsgərov idi da deyəsən, hə? Hə, Əli Əsgərov. Eşidirsən? Əli. O da Əli Kürcüsünbə. Əli Əsgərov, eşidirsən məni? Əli. Hə, Əli Əsgərovdan danışıram ha.
Əli Əsgərov nəyəsə səsi gəlmədi. Hə. Əli, Əli sən mənə də görün, Ruslar Gəncəni işğal eləyəndən sonra onun adını nə qoydular? Gəncə xanlığını işğal eləyəndən sonra. Xorna yox. Bəli, Yelizaveta Pol. Yelizaveta Pol. Yelizaveta Pol. İndi qulaq asın. Gəncə xanlığı işğal olunandan sonra Gəncə xanlığı, bir dəqiqə onu mənə desin. Onu mənə desin. Cavid Qasımov. Cavid eşidirsən mənim. Cavid. Cavid eşidirsən Qasımov Cavid. Hə. Cavid eşidirsən də məni bala. Səsin biraz qırıq-qırıq gəlir ona görə də. Cavid sən mənə də görüb bir Rus generalı Cavad xan haqqında nə deyib? Rus generalı Cavad xan haqqında nə deyib? De görüm. Mən deyə bilərəm. Bir dəqiqə deyən görüm. Cavid deyə bilərəm. Mən deyim. Cavid deyə bilmədi. O mən deyim, məlum. Kim? Mən deyim. Məlim, olar mən deyim. Nuray desin, Nuray. Bir dəqiqə deyəm. Bir dəqiqə deyəm, uşaqlar, bir dəqiqə. Məlim, bir Rus generalı etiraf etmişdi ki, öz vətəninə layiqincə yanaşan insanları sevdiyim üçün Cavad xana mən haqq qazandırıram. O, əlində silahı ilə qəhrəmancasına həlak olmuşdu. Ay, sağ ol, düzdür. Yaxşı, Ləman. Ləman, eşidirsən məni, quzum, halal olsun. Ləman, mənə də görüm, Cavad xanın həyat yoldaşı. Dəyim xanım nə eləmişdi? Gəncə xanlığı işğal edən onu. Dəyim xanım onlar deyir. Gəncə xanı, Cavad xan. Bir dəqiqə də uşaqlar. Mən bax sualı heç çatdıra bilmirəm ona. Məlim olar mən deyim. Cavad xan. Mən deyim. Başı dəyim xanım nə eləmişdi? Mən deyim. Məlim olmadı. Məlim sualı başa düşmədi. Mən deyə bilərəm. Mən deyirəm ki, Gəncə xan. Mən deyə bilərəm. Dəyim xan, Gəncə xan. Həyat yoldaşı Dəyim xan. Mən deyə bilərəm. Gəncə xanlığı işğal olunandan sonra nə edir? Gəncə xanlığı işğal. Mən deyə bilərəm. Mən deyim. Mən. Bir dəqiqə də uşaq. Mən deyə bilərəm. Mən deyə bilərəm. Mən deyə bilərəm. Əli desin, yaxşı. Əli Piriyev. Əli Piriyev. Məlim, nə? Rus generalı Cavad xan sarayına gəlir və orada Dəyim xan və Bəyim xanım qılıncını çəkərək Rus generalını öldürmək istəyir, amma bir əskər özünü qabağa atıraraq Rus generalının canını qurtarır və Rus generalı çölə ağarmış öndə bayraq çölə çıxır. Bəli, bəli, düzdür. İndi bir şey deyim. Bu sualı verirəm. Bir dəqiqə deyim. Kimi gör, baxın bir dənə bura. Nuraliyeva buradadır görəsən, Mənsurə. Mənsurə buradasan bala. Mənsurə. Bəli müəllim, buradayam. Hə, de görüm mənə. Çar Rusiyası birinci olaraq hansı Azərbaycan torpaqlarını işğal edir? Birinci. Mənə birinci Azərbaycanın qədim torpaqlarından olan Borçalı, Pənbək. Necə müəllim? Aha, düzdürsən. Borçalı, Pənbək, sonra? Borçalıdır, Pənbək, Loru, Cərbalakən, Qazax, bir də Şəmşəddil. Manadır. Aş, babalar olsun kızım. Birinci oraları işgal edeyim. Düzdü. İndi mənə desin Nihat Əlizadə. Nihat, eşidirsən məni? Nihat. Məllim. Nihat səsi gəlmir Nihatın. Məllim. Nihat, sən eşidirsən məni Nihat Əlizadə. Gəlirsin. Nihat Əlizadə. Hə, gəlir indi. Nihat Əlizadənin səsi gəldi, hə. Nihat, mənə de görüm, Gəncə xanlığı nə səncə də işğal olunur? Məlim, 1804-cü ildə. Ay, so. 1804-cü ildə hansı
aya hansı bayram ərəfəsindədir? Bayram da çox müqəddəs bir bayram. Müəllim olar məndə. Ramazan. Düzdür, Ramazan. Tamam. Qalıb, bir dəqiqə tələsmə, 2 dəqiqəmiz qalıb, heç olmasa 1-2 dənə bir dənə sual verə bilimsə. Deməli. Deməli mənə desin Nərgiz Rəhimli. Nərgiz eşidirsən məni, Rəhimli Nərgiz. De görün mənə İrəvan xanlığı Çənzirdə işğal olunur. Məsəl gitsəz. Neçən? Yaxşı, onda desin mənə onu Mehdit deyinir. Mənim bir yerdə sən filiyyəm sənlə. Mənim mən deyim. Mehdi. Mehdi Hüseyin'i desin. Mehdi də səsi deyək. Fidan desin, Fidan baxışı olan. 1827-ci il. Bəli, 1827-ci il. 1827-ci il. Yaxşı. Yazın, yazın. 1 dəqiqə qalıb. 1 dəqiqə qaldı. Dərsimiz qutardı. 1 dəqiqə qaldı uşaqlar. Gənə də bax qulağına sonra çox səhvçü eləyirsiniz. Mən vallahi heç nə başa düşmürəm dərsdən. Allah'ın da olsun başa düşmürəm. Mən deyirəm sakit olun.